Salam, qanundan kənar qalanların əməllərindən sizi mən Hürü Əliyeva operativ hissədə tanış edəcəm. Hadisə harda olacaqsa, mən də orada olacam. Baş verənləri sizə operativ və isti-isti çatdıracam. Əvvəlcə anonslara nəzər salaq. Bakıda kafedə silahlı insident, saxlanılanlar var. Dəhşətli qəza, iki qohumun avtomobili toqquşdu, bir ailənin 5 üzvü dünyasını dəyişdi. İnsanları aldadaraq pullarını mənimsəyən Saatlı rayon sakini saxlanıldı. Xaricə müalicəyə gedən ata və qızı xəstəxanalıq oldu. 2002 avtomobili toqquşdu, 6 nəfər xəsarət aldı. Şəmkir rayonunda dəhşətli yol qəzası baş verib. Qəza zamanı bir ailənin 5 üzvü dünyasını dəyişib. Qəza Şəmkir-Gədəbəy avtomobil yolunun Şəmkir rayonu ərazisindən keçən hissəsində qeydə alınıb. Şəmkir rayon sakini 34 yaşlı Tural Abdıyevin idarə etdiyi minik avtomobili, qohumu olan Vüqar Orucovun idarə etdiyi minik avtomobili ilə toqquşub. Qəza nəticəsində bir ailənin 5 üzvü, Şəmkir rayon sakinləri, 1 yaşlı Əliyeva Həyat Rəşad qızı, 25 yaşlı Orucova Nübar Dilqəm qızı, 45 yaşlı Orucov Vüqar Bayramoğlu, 49 yaşlı Orucov Dilqəm Bayramoğlu və 48 yaşlı Orucova Rəsmiyə Nureddin qızı dünyasını dəyişib. Digər iki nəfər kişi Əliyev Rəşad Rasimoğlu ağır dərəcəli xəsarət almışdır. Tibbi müayinə zamanı ultrasəs müayinəsində qarın boşluğunda daxili qanaxma, dalağın zədələnməsi aşkar edilmişdir. Xəstə təcili əməliyyata götürüldü. Baş verən ağır yol nəqliyyat hadisəsi ilə bağlı cinayət işi başlanılıb. Faktla bağlı Cinayət Məcəlləsinin 263.3 yol hərəkəti qaydalarını pozma, iki və ya daha artıq şəxsin ölümünə səbəb olduqda maddəsi ilə cinayət işi başlanılıb, istintaq aparılır. Bərdə rayonunda da qəza baş verib, hadisə rayonun Ləh kəndində qeydə alınıb, 6 nəfər xəsarət alıb. Hadisə zamanı Bərdə rayon sakinləri Sərxan Əlikramoğlu Ramazanov, Elnur Dəmiroğlu Qurbanov, Tahirə Məhiyyəddin qızı Süleymanova, Elman Əjdəroğlu Məmmədov, Zəminə Səməd qızı İsmailova, Xankişi Elçinoğlu İsmailov müxtəlif dərəcəli bədən xəsarətləri alıblar. Yaralılar Bərdə rayon mərkəzi xəstəxanasına yerləşdirilib, hazırda vəziyyətləri orta ağırdır. Faktla bağlı araşdırma aparılır. İnsanları aldadaraq onların pullarını mənimsəyən Saatlı rayon sakini saxlanılıb. 2018-ci ilin dekabr ayında Saatlı rayon sakini Qədirovun işə düzəltmək aldı ilə 6 nəfəri aldadaraq onlardan ümumilikdə 10.850 manat alması barədə baş mütəşəkkil cinayətkarlıqla mübarizə idarəsinə müraciətlər daxil olub. Keçilmiş əməliyyat axtarış tədbirləri nəticəsində Qədirov saxlanılıb. Faktla bağlı Cinayət Məcəlləsinin 178-ci dələduzluq maddəsi ilə cinayət işi başlanılıb. İrana müalicəyə gedən ata və qızı yolda qəzaya düşərək Lənkərandakı xəstəxanalardan birinə yerləşdirildilər. Cuğva şəhərində qeydiyyatda olan 55 yaşlı İmran Yaqubov idarə etdiyi minik avtomobili ilə Lənkəran rayonunun Girdəni kəndindən keçən magistral yolda qəflətən idarə etməni itirib, onun idarə etdiyi maşın bir neçə metr hündürlükdən yolun kənarına torpaq sahəyə düşüb. Nəticədə sürücü və qızı 26 yaşlı Bakı şəhər sakini Cəmilə Yaqubzadə ağır bədən xəsarətləri alıblar. İran İslam Respublikasına müalicə almaq üçün gedən ata və qızı qəzaya düşdükləri avtomobildən çıxarılaraq təcili tibbi yardım maşını ilə Lənkəran rayon mərkəzi xəstəxanasına çatdırılıb. Qəzanın hansı səbəbdən baş verdiyi dəqiq məlum deyil. Faktla bağlı araşdırma aparılır. Hacıqabulda Ağdaş-Bakı marşrutu üzrə hərəkət edən avtobusda insanların qızı zinət əşyalarını oğurlayan Yevlax rayon sakini saxlanılıb. Ağdaş rayonunun Ləki qəsəbə sakini Gülnar Mollayeva Daxili İşlər Nazirliyinin 102 xidmətinə müraciət edərək Ağdaş rayonundan Bakı şəhərinə mikroavtobusla gedərkən Hacıqabul rayonu Muğan qəsəbəsi ərazisində mikroavtobusun yük hissəsində ona məxsus uşaq çantasından 5000 manata qədər dəyərində qızı zinət əşyalarının oğurlandığını bildirib. Hacıqabul rayon polis şöbəsi əməkdaşları tərəfindən keçilmiş əməliyyat axtarış tədbirləri zamanı qızı zinət əşyalarını oğurlayan Yevlax rayon sakini 33 yaşlı əvvəllər məhkum olunmuş Həsrət Bəkirovun olması müəyyən edilərək polis tərəfindən saxlanılıb. İlkin dindirilmə zamanı o törətdiyi cinayəti etiraf edib. Faktla bağlı tərəfindən Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 177.1-ci maddəsi cinayət işi başlanmışdır. Həsrət Bəkirov tərəfindən oğurlanmış qızı zinət əşyalarının bir qismi satmış olduğu şəxslərdən maddi sübut kimi götürülmüşdür. Faktla bağlı cinayət işi açılıb, araşdırma aparılır. Daxili İşlər Nazirliyi Bakıda kafedə baş verən silahlı insidentlə bağlı məlumat yayıb.
Gecə saat 1 radələrində Suraxanı rayonunun Yeni Günəşli qəsəbəsi ərazisində yerləşən kafelərin birində 2 nəfər xuliqanlıq zəminində odlu silahdan açdıqları atəşlə Bakı şəhər sakini Zeynalovun əl nahiyəsinə xəsarət yetiriblər. Xəsarət almış Zeynalova xəstəxanada ilkin tibbi yardım göstərilib. Faktla əlaqədar Cinayət Məcəlləsinin 221-ci xuliqanlıq maddəsi ilə cinayət işi başlanılıb. Suraxan rayon polis idarəsi 33-cü polis bölməsi əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində xuliqanlığı törətmək də şübhəli bilinən paytaxt sakinləri Quliyev və Babayev saxlanılıblar. Babayevdən cinayətdə istifadə etdiyi Winchester markalı tüfəng götürülüb. Və sonda gördüyünüz kimi heç bir cinayət cəzasız qalmır. Odur ki, cinayətdən və cinayətkarlardan uzaq durun. Növbəti gün, növbəti məkanda görüşmək ümidi ilə sağ olun, salamat qalın.